Diş implantlarının çox qəribə və uzun bir tarixi var. Mən özlüyümdə bu tarixi adətən 3 hissəyə bölürəm. Birinci hissə çox qədim dövr, ikinci hissə orta dövrlər və üçüncü tarixini müasir dövr kimi qiymətləndirə bilərik. Çox maraqlıdır ki, min illər əvvəl, məsələn 4000 il əvvəl Çində, Egiptdə, indiki Türkiyə ərazisində implantların ağza qoyulması haqqında ciddi məlumatlar var. Məsələn, Harvard Universitetində bir kənə saxlanılır. Bu kənə 1500 il əvvəl yaşamış inkin kənəsidir. Bu kənədə, kənə üzərində bu inkin, bu insanın sağlığında qoyulmuş implantlar var. Və bu implantlar ağızda funksiya göstərmişdir. Əvvəllər belə güman olunurdu ki, bu dişlər sadəcə insan ölümündən sonra kənəyə yerləşdirilmiş bir implantlardır. Amma sonraki mikroskopik müayinələrdə müəyyən olundu ki, bu implantlar məhz insanın sağlığında kəniyə yerləşdirilmiş və ağızda funksiya göstərmişdir. Və bunun funksiya göstərməsini həmin implantlar üzərində olan diş ərpi, diş daşı izlərinin müəyyən olunması ilə təsdiqlənmişdir. Göründüyü kimi, implantların çox qədim bir tarixi var və bu tarixilik 4000 illərə və daha yuxarı illərə gedib çıxır. Və bu səbəbdən də implantlar günümüzdə, stomatologiyamızda ən qədim peşələrdən biri sayılır. Və bu implantların materialı çox mühüm idi. Yəni, o zamanki insanlar belə material seçimini düzgün aparmışdılar. Dəniz minerallarından, o dəniz canlılarının qabıq hissəsini təşkil edən minerallardan yonub bu implantları hazırlamışdılar. Və məhz günümüzdə belə bir çox sümi əvəzedici materiallar bu materiallardan hazırlanır. O səbəbdən də onlar uğurlu olmuşdular və həmin kənə arxeoloji qazıntılar nəticəsində tapılmış və bu gün Harvard Universitetində saxlanılır.